İnformasiya müharibəsində gənclərin fəal iştirakı labüddür. Elə Lənkəran gəncləri də bu məsuliyyəti hiss edirlər. Xüsusən də ali təhsil ocağı, orta ixtisas təhsil müəssisələri və orta məktəblərin yuxarı sinif şagirdləri bu işdə daha fəaldır. Təsadüfi deyil ki, yaşadığımız 21-ci əsri informasiya əsri adlandırırlar. Artıq ölkələr, dövlətlər bir-birlərinə silahla, iqtisadi təzyiqlərlə deyil, daha çox informasiya təbliğatı, informasiya təzyiqi vasitəsilə təsir göstərirlər. Vətənpərvər gənc də həqiqət hesab elədiyi faktı dünyaya səsini duyurmaq üçün ən əsas informasiya kommunikasiya texnologiyalarından istifadə eləməyi bacarmalı, xarici dil bilməli və informasiya resurslarında, əsasən də bu günümüzdə dünyada, internetdə bu barədə təbliğat işini qurmalıdır. Lənkəran Şəhər Gənclər və İdman İdarəsinin təşəbbüsü ilə hər il rayon gəncləri Xocalı soyqırımı, 20 yanvar Ümumxalq Hüzün günü və 31 mart Dünya Azərbaycanlılarının soyqırımı günündə elektron poçt kampaniyası təşkil edirlər. Bununla da gənclər vətən üçün öz mənəvi borclarını qismən də olsa ödəməyə çalışırlar. İnformasiya müharibəsi insanların şuur uğrunda savaşıdır. Yəni burada bəlli haldır ki, silah deyil, söz savaşır. Yəni və biz də yaşadığımız dövr bizdən ən əsası onu tələb edir ki, biz də mənfur düşmənlərimizə qarşı Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasından ötürü informasiya müharibəsi aparaq. Və təbii ki, onlardan fərqli olaraq, yəni mənfur düşmənlərimiz dezinformasiya məlumatları, yalanla əhatə olunmuş məlumatları, montaj edilmiş şəkilləri, foto şəkilləri, yəni informasiya müharibəsi aparmaq məqsədi ilə yerləşdirirlər. Amma biz mənfur düşmənlərimizdən fərqli olaraq sağlam şəkildə informasiya müharibəsi aparırıq. Gənclərimizə şəraitin yaradılması, təbliğatın geniş şəkildə, sürətli aparılması nəticəsində bugün biz artıq demək olar ki, istədiyimizə nail oluruq. Dünya artıq ermənilərin yalanlarına inanmır. O artıq bizim də səsimizi duyur. Məsələn, Azərbaycan bu yöndə apardığı tədbirlərin nəticəsində Wikipediyada məqalələrin sayı artır. İnternet xəritələrdə bugün Azərbaycan adları göstərilir. Atlaslarda Azərbaycanın xəritəsi tam olaraq göstərilir. Elektron aksiyanın məqsədi tarix boyu xalqımızın başına gətirilən müsibətlərin dünya ictimaiyyətinə çatdırılmasıdır. Lənkəranda yaşayan ən aktiv gənclər həmin günlərdə dünyanın bütün humanitar təşkilatlarının, səfirliklərinin, ABŞ kongresmenlərinin ünvanına internet vasitəsilə məktublar, fotolar və videolar göndərirlər. Biz Gənclər İdman İdarəsi olaraq hər il soyqırımlarla bağlı müxtəlif aksiyalar keçiririk. Bütün Lənkəranlı gənclər bu aksiyaya qoşulur. Burada biz 26 fevral Xocalı soyqırımı ilə bağlı, 31 mart Dünya Azərbaycanlıların soyqırımı ilə bağlı, 20 yanvar Hüzün günü ilə bağlı müxtəlif tədbirlər və aksiyalar, internet aksiyaları keçiririk. Burada məqsəd erməni şovinistlərinin Azərbaycan xalqına qarşı törətdiyi etnik təmizləmə və Azərbaycan xalqına qarşı törətdiyi vəhşiliyi bütün dünya ictimaiyyətinə çatdırma. Bildiyiniz kimi, Ağ Evin rəsmi səhifəsində elan olunmuş petisiya səs verməsində 15 mindən yuxarı Lənkəranlı gənc burada aktivliyini göstərmişdi. Bu da onu göstərdi ki, bizim gənclərimiz vətənpərvərdir. Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün Lənkəran Dövlət Universitetinin rəsmi saytında Azərbaycan həqiqətləri adlı bölmə fəaliyyət göstərir. Bu da informasiya müharibəsində atılan addımlardan biridir. Eyyub və Əlizamin, Cənub Regional Televiziyasından Maq üçün.